Yaşçılar Birliyinin sədri Anar Azərbaycan Yaşçılar Birliyinin qurultayının bu ilin sonu gələn ilin ilk aylarında keçiriləcəyini açıqlayıb. O qurultayda birlik sədirliyinə öz namizədliyini verib-verməyəcəyinə dair qərarı da qurultay ərəfəsində bildirəcəyini deyib. Anar gənc yazarlarla arasındakı problemə də aydınlıq gətirib. Mənim cavanlarla heç bir konfliktim yoxdur. Yazışlar kitabında cavanlar şurası var, onun rəhbəri kim Hüseyin Bəridir. Ulduz Rumalı bütün mümin cavanların ixtiyarına verib, onun redaktoru Hüseyin Bəri, müavini Qulaq Səs, iştirakçıları cavanlardır. Yazışlar kitabında cavanlar üzrə katibi var, Rəşid Nəcər, Rəşad Mecid. Ona görə cavanlara biz mükafatlar veririk, kitablarını çap edirik, təqdim edirik. Ben mümkünsə olaraq kömək edirik. İndi yaşı cavan və Neştubat yaşında cavan və 50 yaşında cavan bəzi yazıçılar yazıçılar tamamen narazı varsa bunların ölçüdür.